Artıq gənclərin çoxu təhsilini xaricdə davam etdirmək və ya peşəkar xarici dil biliyinə sahib olmaq istəyir. Xüsusilə xaricdə təhsil almaq istəyən gənclərdən bu gün xarici dil imtahanı sertifikatı tələb olunmaqdadır. Xaricdə təhsil isə daha çox ingilis dilində olunduğundan beynəlxalq ingilis dili sertifikatı daha məşhurdur. Məsələn, IELTS sertifikatı. Əziz tamaşaçılar, artıq Naxçıvanda təhsil alan gənclər üçün bu fürsət, bu imkan daha əlçatandır. Diqqətiniz bizdə olsun. Biz bugün verilişimizdə IELTS imtahanının mahiyyəti və təhsilimiz üçün qazandıracaq üstünlüklərdən danışacağıq.